bu bina 1897-ci ildə inşa olunmuşdu. Binada ilk illərdə Gəncə Şəhər Duması yerləşmişdi. Bu tikili həm də Şərqin ilk demokratik respublikası olan Azərbaycan Xalq Cumhuriyyəti hökumətinin binası olub. 3 əsr şahidliyi edən bina zaman-zaman restorasiyada olunub. Bərpadan sonra onun görünüşünün əvvəlkindən fərqləndiyini deyənlər də var, bu fikirlə razılaşmayanlar da. Bəs müzakirələrə tarixçilərin münasibəti necədir? Yəni, bax, indiki Kənd Təsərrüfat Universitetinin binası olan, bax, gördüyünüz binadır ki, Rus memarlığının təsiri altında formalaşmış bir memarlıqdır. Müxtəlif variantlarda restorasiya olunub, amma ən kapital restorasiyası, hardasa 4 il bundan qabaq olmuş restorasiyadır. Əslində binanın memarlıq üslubunu saxlayıblar. Amma, yəni, üzdən biraz təmir işləri aparılıbdır. Gəncədə yaşı 200 ildən çox olan, müxtəlif dövrlərdə tarixi şəxsiyyətlərin yaşadıqları və mühüm tarixi hadisələrə şahidlik edən binalar da az deyil. Onların bir çoxu indi muzey kimi fəaliyyət göstərir. Bununla yanaşı sadə vətəndaşlara miras qalan mülklər də var. Tarixə dəyər verən bu insanlar tikilləri qədim şəkillər əsasında, köhnə görkəminin pozulmaması şərti ilə bərpa etdirirlər. Şəhərin mərkəzində yerləşən və 17-ci əsrə aid olan Şah Abbas məscidi və Çökək hamam da bir neçə dəfə restorasiya olunan abidələr sırasındadır. Məscid 1606-cı ildə tikilsə də, onun minarələri 18-ci əsrdə inşa olunub. Aydın məsələdir ki, zaman ötdükcə binanın təmirinə ehtiyac yaranıb. Lakin görülən restorasiya işləri heç də hər kəs tərəfindən bir mənalı qarşılanmayıb. Bundan fərqli olaraq, şəhərin mərkəzində yerləşən və 17-ci əsrə aid olan Uğurlu Xan Kərvansarayı isə böyük əksəriyyət tərəfindən uğurlu bir restorasiya kimi qəbul olunub. Həmin kərvansarayı, eləcə də Gəncədə bərpa olunan bir neçə abidəni əməkdar memar Ədalət Məmmədov restorasiya edib. Təəssüflər olsun ki, son dövrlərdə dediyim bu evlərin, binaların dağıdılması, və yaxud düzgün bərpa olunmaması tendensiyası getdi. Və çox Gəncədə mən deyərdim ki, ən gözəl binalar sırasına aid olan, hətta memarlıq abidəsi bizim Nazirlər Kabinetinin qərarında olan, inventar nömrəsi olan bəzi abidələr söküldü. Əlbəttə ki, bu bilməməzlikdən söküldü, bu bilərəkdən yox. İndi şükürlər olsun ki, artıq nəzarət çox gücləşibdir. Mədəni irsin qorunması və inkişafı üzrə dövlət xidmətindən bildirildi ki, sözü gedən tikirlər tarixi mədəniyyət abidələridir. Bütün abidələr kimi onların üzərində də bərpa konservasiya işləri xidmətin mütəxəssislərinin rəyi əsasında aparılır və vaxtaşırı onlara nəzarət olunur. Məlumat üçün deyək ki, Gəncədə konservasiya olunan binaların əksəriyyəti şəhərin simvoluna çevrilən qırmızı kərpişdən tikilib. Yaşları isə bir neçə əsrə bərabərdir. Bu sərvəti qorumaq və yaşatmaq hər birimizin mənəvi borcudur. Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Gəncə.